Salam değerli izleyicilerimiz, hoş gördük sizi, her birinizi. Dünyanın müxtəlif yerlerine səpələnmiş soydaşlarımız, ve bacılarımız. Dostlar, bugün biz size Azerbaycan'da olan durumla bağlı çok önemli məlumatlar verəcəyik. Çok önemli. Bilirsiniz ki, biz bir neçə gündür ki, Kürt izinə düşmüşük. Təbii ki, biz əvvəldən demişik, bugün də deyirik, bundan sonra deyəcəyik, bizim Kürt millətinlə və ya hər hansı bir millətlə heç bir problemimiz yoxdur, heç bir işimiz yoxdur. Sadəcə olaraq, Azərbaycan dövlətini sarmış Kürt mafiyasından bizim işimiz var. Yəni, mənim kifayət qədər Kürt dostlarım var, Talış dostlarım var, Ləzgi dostlarım var, hətta eləsi var ki, qardaş kimidir, bəlkə də evimin ən yaxın insanları olublar və bugün də bizim telefon zənglərimiz və görüşlərimiz var. Mənim məsələm heç bir millətlə deyil, dəyər dostlar. Və ümumiyyətlə bizim məsələmiz heç bir millətlə deyil. Bizim məsələmiz yalnız və yalnız Azərbaycanda olan bu hakimiyyətimizi mənimsəmiş, mənim də şəxsən onun qurulmasında iştirakçısı olduğum və sizlərin bir çoğunuzun qurulmasında iştirakçısı olduğunuz Azərbaycan dövlətinin mənimsənilməsi, dəyər dostlar. Biz Azərbaycan dövlətini mənimsətməməliyik bunlara, amma bu oldu. Xalqımızın süslüyüm olduğu, xalqımızın necə deyərlər, məsuliyyətini özlərinə götürməməsi mi oldu və yaxud da ki, bizlərin təcrübəsi mi oldu? Hər nə oldusa, dövlət keçdi Kürt mafiyasının əlinə. Kürt mafiyasının və onun başında duran PKK-nın yaradıcısı, Kürt təşkilatlarının qurucusu Heydər Əliyevin aracılığı ilə keçdi bu Kürt mafiyasının əlinə. Bəli, Kürt mafiyası Heydər Əliyevi zamanında, vaxtında ələ almışdı. Hətta o 1969-dan əvvəl, 69-cu ildən əvvəl KGB-nin sədri işləyən vaxtlardan onu ələ almışdılar. Onu ələ almışdılar, özlərini işlədə bilmişdilər. Bəlkə də Heydər Əliyevin heç özünün millətinin Kürt olmasından xəbəri yox idi. Və ümumiyyətlə, bu işə cəlb olmanda niyə cəlb olmasına xəbər yox idi? Ola bilər, mən bir söz deyə bilmərəm buna. Amma məsələ burasındadır ki, bizim ölkəmiz bugün mənimsənilib, dövlətimiz mənimsənilib və bütün Azərbaycan kökənli insanlar ölkədən didərgin düşüblər. Demək olar ki, hər ailədən xaricdə bugünləri 1-2-3 nəfər var hər ölkədən. Hətta nəsillər, köklər, tayfalar var ki, hamısı köçüb gediblər Rusiyaya. Hamısı köçüb gediblər Qazaxıstana, Özbəkistana, müxtəlif yerlərə. Vətəndən didərgin düşüblər, dəyər dostlar. Və mənə bu saat bizi buradan dinləyən dostların çoxusu, dinləyən insanların çoxusu vətəndən didərgin düşmüş insanlardırlar. Bəlkə də bir çoxları laqeyddilər Azərbaycanda gedən bu proseslərə, bu məsələlərə. Bəlkə də bir çoxları heç nəyin baş verdiyini bilmirlər. Bizim məqsədimiz ölkədə nəyin baş verdiyini məhz o soydaşlarını diqqətə çatdırmaq ki, ölkəmiz dəhşətli bir durumdadır. Dövlətçiliyimiz əldən gedir, dəyər dostlar. Məhz ona görə biz bu Kürt məsələsini gündəmə gətirdik. Niyə bu məqamlarda gündəmə gətirdik, dəyər dostlar? Artıq bilirsiniz ki, İlham Əliyev özün deməyinə görə Qarabağ məsələsini bitiribdir. Qarabağ məsələsi bitibsə, demək ki, artıq ölkədə bölmələr yetməlidir. Qarabağ məsələsi bugünə qədər bütün layihələrin, bütün proyektlərin, bütün necə deyərlər, Azərbaycanda insanların durumunun yaxşılaşmasının qabağında duran yeganə prioritet məsələ o dururdu. Qarabağ məsələsi, Qarabağ məsələsi həll olunmayıb. İndi nə gedir? İndi bəs Qarabağda inşaat gedir, Qarabağda silahlanma gedir, Qarabağda Zəngəzuru almamız gedir və s. və s. bəhanələrlə indi də Azərbaycan xalqının güzaranının yaxşılaşmasının qarşısını alan digər modellərdən istifadə edirlər. Bunun üçün də dəyərli izləyicilərimiz, dəyərli qardaşlarımız, yaxın oturun. Biz sizə bugün çox önəmli mətləbləri açıqlayacaq. Çox önəmli mətləbləri. Önəmli mətləblər nədir və biz bundan necə xilas olaraq, yolu nədir bu xilas olmanın? Bunları sizlərlə birlikdə araşdıracaq. Mən tək başına və yaxud da ki, mənim mənsub olduğum təşkilatımız, Milli Müqavimət Hərəkatı bunu tək başına elə bilməyəcək. Və yaxud da ki, nə qədər desək ki, 3 dənə, 5 dənə təşkilat da elə bilməyəcək bunu. 3-5 üzdə görülən insanlar da bunu elə bilməcək, dəyər dostlar. Azərbaycan xalqı bunu birləşib birgə eləməlidir. Birləşmənin də yolları biz sizə deyirik, dəfələrlə deyirik, zaman-zaman deyirik.
Amma nəsə çox soğuk yanaşılır bu məsələyə. Birləşmək, birgə olmaq, birgə fəaliyyət göstərmək, bərabər olmaq. Baxın, biz Milli Müqavimət Hərəkatını başlayan kimi proqnozlarını da verdik ki, nə vaxt nələr olacaq? Niyə biz kimlərə qarşısa ehtiyatla davranırdıq və bugün də davranmaqda davam edirik? Çünki ehtiyatla davrandığımız o kəslərin üstünə biz geçsək, onları bizə qarşı döndərirlər və yaxud da qurumları bizə qarşı döndərirlər. Bu qurumların bizə qarşı döndərilməməsi üçün, beşiyindəcə bu məsələnin boğulmaması üçün biz bu addımları attıq və bəzilərinə qarşı biraz belə liberal münasibət bəslədik, biraz yumşaq münasibət bəslədik. Amma artıq o yumşaq münasibət bəsləmələr hamısı arxada qaldı, əziz dostlar. Çünki artıq, necə deyərlər, hər şeyin zamanı çatıb. Artıq bıçaq sümüyə dirənir. Artıq dananın başını kəsilən vaxtıdır. Bu dananın başını kəsilən vaxtında o dananı paypuş eləmək haində olan insanlara biz də dananın kəsilməməsinə çalışmalıyıq. Və yaxud da kəsilərsə o dana, ondan xalqın mənfəət götürməsini biz istəyirik. İstəyirik o danadan xalqa çatacaq pay çatsın. Mən məcazi mənada deyirəm dana məsələsi. Təbii ki, bu dana da ola bilər, ölkə də ola bilər, bir neft də ola bilər, sərvət də ola bilər, hər şey, hər məsələni, istənilən məsələni buna misal çəkmək olur. Dəyərli dostlar, bizim Kürt qonağımız yadınıza gəlir. Dəvət elədik, gəldi, danışdı. Bir çox mətləbləri açıqladı. Bununla bağlı hələ də çox söz söhbətlər ortadan qaldırılmayıb. Əksinə, çox söz söhbətlər meydana gəlib. Və haqlı söz söhbətlər var. Hakimiyyətin içində olan qüvvələr bizə telefonlar açırlar, mesajlar göndərirlər. Və təbii ki, Azərbaycanın xilas olmasını istəyirlər. Və bəziləri hətta deyirlər ki, sizin xəbəriniz varmı ki, İlham Əliyev burada olan Kürt klanının girovluğundadır. Və hətta bizim bir neçə gün bundan əvvəl bir dostumuzun buradan dediyi bir sözlər vardı ki, bir mesaj verdi bizə. Dedi ki, Sevil Əliyeva Heydər Əliyevin öz qızıdır. Heydər Əliyevin iki övladı olduğunu biz bilirik. Demək, öz qızıdırsa ikinci övladının artıq şübhəyə alındığı bilinir. Demək ki, ikinci övladı İlham Əliyevdir və İlham Əliyev Heydər Əliyevin oğlu deyil, övladı deyil. Belə bir nəticə gəlmək olur və o siqnalı biz sizə bu həftənin 6-cı günü verəcəyik. 6-cı gün tam olaraq bu həftənin şənbə günü o siqnalı, o nə demək olduğunu biz sizə verəcəyik. O anonsu bəri başda mən verirəm sizə ki, nə demək olduğunu biz sizə 6-cı gün olan proqramımızı deyəcəyik. İlham Əliyev Heydər Əliyevin oğludurmu və oğlu deyilsə kimin oğludur, kimin övladıdır? Və necə olub ki, Heydər Əliyevin oğlu kimi yazılıb? Bunlar bizim qarşıda olan 6-cı günə olan məsələmizdir. Bu günü isə bizə zəng edən dostlarımız, bizə məlumat verən dostlarımız deyirlər ki, İlham Əliyev bu hakimiyyətin girovluğundadır. Bəzən İlham Əliyevin bəzi yerlərdə gedib Qarabağda çayın qırağında oturduğu məqamları biz görürük, dəyərli dostlar. İndi o məqamı mən bu günləri bizim bu sərlövhəmizdə vermişdim. Təəssüflə o sərlövhəni mən bəlkə də gətirə bildim. İndi gətirim, dəyərli dostlar, onu. Ki o sərlövhəni mən bura qoyum. Qoyum və siz özünüz baxın. Və bəziləriniz görmüşsünüz, dəyərli dostlar. Bəziləriniz görmüşsünüz bunu ki, İlham Əliyev oturubdu, bikefalda, su qırağında oturub. Baxın, bu şəkildə, bu qırağda görürsünüz, İlham Əliyev səfil vəziyyətində bir yetim kimi oturub su qırağında, belə şəkil biraz yaxşı düşmür. Su qırağında oturub, bu Qarabağdandır bu şəkil, Qarabağın bir güşəsindəndir. Və burada kövrək şəkildə ağlamsınır kimi, yəni, belə necə deyərlər, adamı ki, bir yerdə, belə deyək, bir yerdə bir uşağı döyürlər, döyəndən sonra gəlir oturur su qırağında, ağlamsını kövrəlir və belə bir təsir bağışlayır bu. Bunu kimlər yayır? Niyə belə yayırlar? Nədən yayırlar? Nədir məqsəd? Bunlar hamısını biz bugünləri sizə aydınlıq gətirəcək, dəyərli dostlarımız. Və biz istəyirik ki, siz bəyənəsiz, paylaşasız, yaxın oturasız. Bizim sizdən bu vaxt qədər istədiyimiz yalnız o olub, dəyərli dostlar, ki bizə abunə olmaqdan çəkinməyin, abunə olun və bəyənin, paylaşın. Bir də sizdən xahişimiz olur ki, əgər ölkəmizin doğrudan da xilas olmasını istəyirsə,
Milli Müqavimət Hərəkatına üzv olaq, dəyərli dostlar. Milli Müqavimət Hərəkatına üzv olmaq hər bir Azərbaycanda yaşayan, bu klana daxil olmayan, bu klanın qulu, nökəri olmayan hər bir kəsin vəzifəsidir. Millətindən asılı olmayan bütün insanlar Milli Müqavimət Hərəkatına üzv olmalıdır ki, millətindən, tayfasından, düşdüyü vəziyyətindən, bugün yaşadığı yerindən, harada yaşayır yaşasın, Rusiyada yaşasın, Ukraynada yaşasın, Moldova'da, Qazaxıstanda, Orta Asiyada, Türkiyədə, nə bilim mən Avropada, Amerikada, harada yaşayır, Azərbaycanın özündə, harada yaşayırsan yaşa, Milli Müqavimət Hərəkatına üzv olma sənin bir nömrəli vəzifən olmalıdır. Çünki ölkəmiz dardadır. Bu ölkəmizin darda olduğu bir məqamda kimin nə tövbəsi varsa o tövbəsini qoymalıdır. Dostlar, müxalifətdə ol, hakimiyyətdə ol, harada olursansa ol, Azərbaycanın bugün xilas eləmək, bu klandan xilas eləmək sənin birbaşa vəzifəndir. Birbaşa vəzifən, dəyərli Azərbaycan vətəndaşı olan və ya da vətəndaşı olmayan Azərbaycana bağlı olan hər bir kəs. Bu sənin bir nömrəli vəzifəndir və bu vəzifəndən sən kənarda qalmamalısan. Baxın, İlham Əliyevin bu yazıq vəziyyətlə bağlı şəkillər paylaşılır, siqnallar verilir bizə. Və bu yazıya diqqət edin, dəyərli dostlar. İlham Əliyevin həyatı təhlükədədir. Təhlükədədir və ya təhlükədədir. Sual işarəsi və yaxud da ki, təhlükədədir. Ya, təhlükədədirmi? Yoxsa təhlükədədir. Bax, bunu mən istəyirəm, siz diqqət alasınız. İlham Əliyevin həyatı həqiqətən də təhlükədədir, dəyərli dostlar. Və məhz İlham Əliyev kimi bir adamı dəfələrlə gətirib Azərbaycan prezident seçdirirlər ki, dırnaq arası seçdirirlər ki, öz məqsədlərə çatsınlar, öz istəyətlərini eləsinlər, dəyərli dostlar. Bunun üçün də deməli bizim dövlətçiliyimizi burada xilas eləmək lazımdır. Məqsəd burada İlham Əliyevi xilas eləməkdirmi? Yox, məqsəd İlham Əliyevi xilas eləmək deyil. İlham Əliyev əgər bu insanların əlində oyuncaqdırsa, İlham Əliyev hakimiyyətdə qalarsa, hökumətin başında qalarsa, yenə də həmən bəla bizim başımıza gələr. Çünki yenə xatırladıram, keçən dəfələrdə olan dostlarımızın, hətta həm o Kürt bizim qonağımızın, həm də ondan əvvəlki qonaqlarımızın və bu İlham Əliyev daha yaxından tanıyan insanlar kimi və birbaşa onların dedikləri sözlərdir ki, qardaşım, İlham Əliyev olduqca qorxaq bir adamdır. Olduqca qorxaq bir adamdır və onun o qorxaqlığına görə də ona istədikləri işləri elətdirirlər. Biz sizə xatırlatmışdıq ki, İlham Əliyev Əliyevi Heydər Əliyev 4 nəfərə tapşırıb. 4 nəfərə tapşırıb, dəyərli dostlar. Və zaman zaman bu keçən günlərimizdə o 4 nəfərin kim olmasını biz sizə açıqladıq. Qalmışdı təkcə bircə nəfər. 3 nəfərini açıqlamışdıq. Birini qardaşımız açıqlamışdı, ikisini biz açıqlamışdıq, qalmışdı biri. Birini də siz buradan dəfələrlə yazdı, dəyərli dostlar. Dəfələrlə yazdınız ki, buradakı filan kəsdir. Bəli, o filan kəsdir. İndi onu mən sizə, təbii ki, bəzi dostlarımız onu bilməyə bilərlər. Çünki şərhlər bölümünə hər kəs baxmır. Amma biz baxırıq şərhlər bölümünə və bilirik ki, insanların burada yazırlar. Yazın, dəyərli dostlar. Bax, elə buradan siz özünüz yazın. Kim istəyirsə, yazsın burada ki, o 1, 2, 3, 4 nəfər bizim sizə sadalıq. Görək, siz bizim efirlərimizə qarşı diqqətlisiniz yoxsa yox. Görək, bizdən eşitdiyiniz məlumatları yadınızda saxlayırsınız yoxsa yox. Ona görə də xahiş edirəm, burada yazın. Yazın ki, flankəslərdir İlham Əliyevin, Heydər Əliyev tapşırdığı insanlar. Ya daha doğrusu İlham Əliyevi, Heydər Əliyevin tapşırdığı insanlar bu 4 nəfərdir. Və bu 4 nəfərin 4-ü də məhz Kürt millətinə məxsus, dəyərli dostlar. Müsəlman Kürt ola bilər, Yezdi Kürt ola bilər, fərqi yoxdur. Kürt millətinə məxsus, Kürt qruplaşmasına aiddir. Mən yenə də xatırladıram. Bizim Azərbaycan dövlətinin qurulmasında iştirak edən kifayət qədər Kürt dostlarımız var. Kifayət qədər Talış dostlarımız var. Kifayət qədər Ləzgi, Avar, Tat, Tabasaran, bütün millətlərdə olan dostlarımız var. Bütün xalqlardan, hətta bütün qovumlardan, kiçik-kiçik qruplardan ibarət olan insanlar var. Mənim onların heç birinə qarşı heç bir ayrı seçkiliyim yoxdur. Həyatım boyu da olmayacaq. Azərbaycan millətçisi, Azərbaycan Türk millətçisinin heç bir zaman başqa xalqlara qarşı heç bir, necə deyərlər, əks fikri yoxdur. Onlar bizim qardaşlarımızdır, onlar bizim dostumuzdur, onlar bizim vətəndaşlarımızdır və Azərbaycan dövlətçiliyinin qurulmasında və qorunmasında bu insanların rolu var. Və bugün də biz məhz o insanlardan dəstək istəyirik. İstəyirik ki, Azərbaycanda yaşayan bütün millətlər hər şeyi qoysunlar qırağa,
bugün gelsinler Azərbaycan dövlətini xilas eləmək üçün Azərbaycan xalqını xilas edənlərin yanında dursunlar. Özləri önə keçsinlər və desinlər ki, bəli, bu dövlətin qorunmasında mən iştirak eləmişəm. Necə ki, Qarabağın qorunmasında, bax bu insanlar, bütün millətlər, hətta yəhudilər belə iştirak ediblər. Aqarunovu heç kəs unutmaz. Unutsaq da, dərin insanlar hansı millətdə olmasına biz fərq qoymuruq. Amma dövlətçimizi mənimsəyən bu 4 nəfər və 4 nəfərin ətrafına topladığı qruplaşmalar, Azərbaycanı məhv edən bu insanlar mütləq cəzalara çatmalılar. Kimlərdir onlar, dəyərli dostlar? Bir Ramiz Subovdur, bəli. Çox təşəkkür edirəm. Bir Ramiz Mehdiyevdir, biri Murtuzdur, biri Bəylər Rəibov. Demək, xalqımız çox diqqətlidir. Çox həddindən artıq bizim dediyimiz sözlərə çox həddindən artıq diqqətlisiniz. Çox təşəkkür edirəm. Hamı burada yazır. Bəylər Rəibov, Murtuz Ələsgərov ki, görbəgör olub gedibdir. İndi bir gün onun yerinə oğlu Fuad Ələsgərov keçib. Bax bu insanlar da dəyərli dostlar Azərbaycanı məhv edən və bunların dördü də Kürddür. Dördü də Kürddür dəyərli dostlar. Baxın bu Zahid Oruc. Zahid Oruc Gədəbəydə anadan olmasına baxmayaraq əslinə kökünə gedənə gedib görürsən Kürd millətinə məxsusdur. Demək bu insanları haradan olsa tapırlar və gətirirlər. O və ola bilər Türk kimi böyük. Amma onun diqqətə çatdırır yox sən Türk deyilsən, sən Talış deyilsən, sən Ləzgi deyilsən. Məsələn bizim Cənub zonasında bir çox yerlərdə məsələn belə deyək Kürdlər yaşayırlar amma heç özləri də bilmirlər onlar çoxsu türkləşiblər və yaxud da ki talışlaşıblar amma Kürddülər Kürd kökənlidirlər olsun bizim yer onlara da amma insanlar deməli bu 4 nəfər mafiya rəhbərləri ki Heydər Əliyevi də mən bir də sizə sual verdim dəyə dostlar ki niyə görəsən Ramiz Mehdiyev Heydər Əliyev Moskvada olanda Heydər Əliyev Moskva vəzifə gedəndə Ramiz Mehdiyev onun əleyhinə kifayət qədər danos yazmışdı. Amma Heydər Əliyev gələndən sonra onu yuxarı vəzifə keçirdi. Bunlar hamısı, o danos yazmalar, mən nə yazmalar, hamısı boş-boş şeylər dəyər dostlar. Yəni, Azərbaycanın Bakıda olan hakimiyyətdə özlərini qoruması üçün, qorumaları üçün, ki onlar bilirdilər ki, Heydər Əliyevlə bugünkü Azərbaycan hakimiyyətinin əlaqələri, münasibətləri yaxşı deyil, ona yaxşı görünmək üçün mütləq ona danos yazırlar ki, yerlərin pozisiyalarını qursunlar və Heydər Əliyev Azərbaycana yenidən qayıdıb gələndən sonra yenə də onun yanında oldular. Və məhz ona görə Heydər Əliyev bilirdi ki, Ramiz Mehdiyev onun əleyhinə yazmasının məqsəd nədir? Bəlkə də özləri tərəfindən planlaşdırılmış bir şey dəyər dostlar. Dostlar, bəyənin paylaşı xahiş edirəm və abunə olmağı da unutmayın. Mən indilərdə dostlar sizdən ayrılacağım bir neçə dəqiqəlik. Mən çox istəyərdim ki, mən bu dediyim məsələlərin hamısını faktlarla bir-bir sizə təqdim edəcəm dəyər dostlar. Niyə məsələn Ramiz Mehdiyev və Ramil Usubov baxın bir şeyə də istəyirəm diqqət elə dəyər dostlar. Diqqət eləyin. Mən indi burada başqa bir şəkil qoyacağam. Baxın bax bu şəkli mən istəyirəm diqqətlən bir baxaq dəyər dostlar. Sizcə geyimlərinə fikir verin. Mən indi buradan bir kənara çəkiləcəm. Geyimlərinə fikir verin bu iki adamı. Diqqət edirsin, dəyər dostlar. Baxın, hər şeyləri, geyimləri gözlüklərinə qədər eynidir. Saçların düzümünə qədər eynidir, dəyər dostlar. Baxın, paltarları, boylarına qədər eynidir. Eyni boylu insanlar. Bax, bu gödək boylu, qısa boylu insanlar var. Dünyanın ən təhlükəli insanlardır bu qısa boylu insanlar vəziyyə gələndə. Gödək boylu insanlar vəzifəyə, onlara səlahiyyət Stalin, misal üçün, Lenin, misal üçün, məsələn, Napoleon, başqa kimi deyək. Bax, qısa boylu insanların dünyaya, məsələn, Putin özü qısa boydur. Bunların vəzifədə olanda dünyaya ancaq bədbəxti gətirilə bu insanlar. Bax, bu iki insanları görürsün, bunlar da qısa boylu insanlardır. Ramil Soğuk görənlər olub və Ramiz Mehdiyev də görənlər bilirlər ki, qısa boylu insanlardır. Bu qısa boylu insanlar, mən demirəm, qısa boylu insanları mən onlara qarşı yerə deyirəm, hər hansı bir iddiam yoxdur, hər hansı bir başqa bir söz demək istəmirəm. Amma qısa boylu insanlar vəzifələr təyin olunanda çox dəhşətli olurlar. Onlar həyatları boyu vəzifə təyin olunurlarsa, başqa insanlara yalnız pislik eləməyinə məşğul olurlar. Yenə deyirəm, boyları qısa olan insanlara qarşı mənim heç bir məsələm yoxdur. Mənim də qısa boylu qohumlarım var, dostlarım var, əqdədaşlarım var. Bugün də çox ləyaqətli dostlarım var. Amma vəzifəyə təyin olundusa, əsas vəzifələrdə oldusa,
o insanlar dünyanı məhv eləməyə çalışırlar dəyə dostlar. Necə ki, bax bu iki qısa adamlar, Murtuza Ələsgərov, ondan sonra Fuad Ələsgərov, indi bugün onun yerinə keçib və bir də Bəylər Əyibov. Görün Bəylər Əyibov nə deyir dəyə dostlar. Mən indi o Bəylər Əyibovun nə dediyini sizə gətirəcəm indi bircə saniyə içərisində. Ondan sonra dostlar, mən sizdən ayrılıq bir 10-15 dəqiqəlik yenidən qayıdacağım. Baxın. Bəylər Əyibov müsahibə verir dəyər. Ancaq mən onu deyə bilərəm ki, bu il elə bir uğur ildir ki, keçən ildə elə bir uğur ildir olub ki, bu həyatda, tarixdə bəlkə də möcüzəli bir il sayılə bilərdi. Biz tam öz torpaqlarımızın sahibi olduq. Mən nə deməyimi başa düşürürsünüz. Bir dağımızın sahibi oldu. Mən nə deməyimi başa düşürürsünüz. Bir daha sizi təbrik edirəm. Sağ olun. Biz de sizi təbrik edirik. Sağ olun. Bəli dostlar, bu Bəylər Əyibov burada kimi təbrik edir? Və nə demək istədiyimiz başa düşdüyünüz siqnalı kimədir? Bilirsiniz, bəzi bu cür insanlar siqnal verirlər bir-birinə. Necə ki, Mehriban Əliyeva İlham Əliyevin Instagramda o şəkilini, bayaq dediyim o şəkilini paylaşır və siqnal verir cəmiyyətə ki, yazıq pis durumda olan o siqnalı, yalnız siqnalı başa düşən insanlar başa düşür, dəyərli dostlar. Məsələn, bizim Rıza bəy evə, deməli, onun xanımınla birisi görüşünə icazə vermirlər, dəyərli dostlar. Görüşünə icazə vermirlər, yalnız xanımı yemək aparır. Rıza bəy içərdən qabları çikli və yaxud da ki, yuyulmuş göndərməklə siqnal verir eşiyə. Siqnal verir eşiyə, bunu da duyublar ki, bu nə siqnal deməkdir? Artıq Rıza Səfərsoyun çölə qab aparmasını deyiblər ki, qabı çölə daha yoldaşına göndərə bilməzsən. Qablar qalmalıdır burada. Bu bir siqnal verir, da yoldaşı da onu başa düşür ki, bu nə deməkdir? Və ya hər hansı bir məsələ, məsələn, tutaq ki, o zaman İrandan Bakıya, Azərbaycana gələn insanlar deyirlər ki, o demokratlar və ya da kommunistlər, bizim soydaşlarımız Güney Azərbaycandan gələn və ya da elə İranlılar, Farslar deyək, kommunist idilər. Azərbaycana gələndə bir deyirlər özlərinə ki, biz sizə vəziyyətimiz yaxşıdırsa, ayaq üstə durub şəkil göndərəcəyik. Yox, vəziyyətimiz pisdirsə, kommunist rejim pisdirsə, onda uzanıb yatmış vəziyyətdə şəkil göndərəcəyik. Bunlar bir siqnaldır. Baxın, necə burada Bəylər Əyibovla, daha doğrusu Ramiz Mehdiyevlə, bu birisinin adı nədir? Ramiz Mehdiyev, Ramin Usov, necə burada siqnal verirlərsə, bu bilirsiniz haradan, dəyər dostlar. Cəlal Əliyev öləndə ki, onu yüksək səviyyədə götürsünlər, dəfn eləsinlər, yoxsa yox. Baxın, Cəlal Əliyev öləndə onu yüksək səviyyədə, dövlət səviyyəsində dəfn eləsinlər, yoxsa yox. O zaman, deməli, hamı çaşbaş vəziyyətdə qalmışdı. Niyə? Çünki Cəlal Əliyevlə İlham Əliyevin münasibətləri çox pis idi. Nəyə görə pis idi? Çünki Cəlal Əliyev Sevil Əliyevanın hakimiyyətə gəlməsini istəyirdi və Əli İnsanov, bunlar hamısı bir dəstə olmuşdular və bu dəstə bunlara qarşı idi. Yəni İlham Əliyevə qarşı idi. İlham Əliyev də ona görə əmisinlə münasibətləri yox idi. Hətta yadınıza gəlirsə, Heydər Əliyev bir dəfə Rauf Arifoğlu ilə görüşəndə Rauf Arifoğlu şikayət eləmişdi ki, bəs qardaşınız bizi necə deyərlər, məhkəmələrə verir. Dedi, hə, Cəlalı deyirsiniz, hə, o eləyər, o heç mənim sözümə baxmır. Yəni, mənim də sözümə baxmır, Heydər Əliyevdən böyük idi Cəlal Əliyev və istədiyini deyirdi, o şey haqqında da onun məşhur sözləri vardı Mişahin haqqında da, bu vaxta qədər də atalar misalı kimi işlənilir. Hər zamanda nə qədər bu həyatda Mişahin kimi həşəratlar var, o vaxta qədər işlənilir bu sözlər təbii ki. Ki Cəlal Əliyevin o sözü çox belə möhtəşəm. Amma Cəlal Əliyev özü kimi idi? Cəlal Əliyev özü olduqca Azərbaycan xalqına yaraşmayan ləyaqətsiz bir adam idi. Onda söz yox. Amma dediyi sözün əhəmiyyətindən söhbət gedir ki, Mişahin haqqında bugün də qorur. Və deməyim istədiyim bu dəyər dostlar, bu iki insanın verdiyi siqnal nə idi? Birdən-birə hamı çaşbaş qalıb, nazirlər heç bir yerindən tərpənmirlər, hamı gözləmə vəziyyətlər, Cəlal Əliyevin cənazəsi yerdən hansı formada götürüləcək? Onda bu iki insan eyni paltarda, necə deyərlər, yetişdilər. Eyni peydah oldular, eyni geyimdə, bu bir siqnaldır.
Bu insanlara verilen bir signaldır. Bunu da hakimiyyətli olanlar desinler. Hakimiyyətli olanların özündən mən bu məsələləri alıb deyirəm. Ama sizə başqa yerini demirəm. Bu bir signaldır ki, bəli, Cəlal Əliyev dövlət səviyyəsində dəfn olmalıdır. Ona görə o dəqiqə, harca 10-15 dəqiqədən sonra bütün nazirlər, bütün o, necə deyərlər, İlham Əliyevin yanında olan, ətrafında olan adamların hamısı tökülüşlər gəldilər və Cəlal Əliyevi dəfn elədilər. Dəfn eləmək, yəni dövlət səviyyəsində dəfn elədilər. Bu məsələ budur. Nə vaxt bu iki şeytan bir yerdə olurlarsa, deməli orada hökumətin razılaşması məsələsini həll edirlər. Hökumət yəni buna razılaşır. Da burada bu siqnaldır, siqnal verirlər cəmiyyətə. Onun üçün də dəyərli dostlar, bu şeytanlardan cəmiyyətimizin qurtarılması bizim üçün çox vacibdir. Mən başqa materialları da verəcəm sizə. İndi Əli bəyə söz verəcəm. Əli bəy nur davam eləsin və başqa siqnalları, başqa materialı da mən sizə təqdim edəcəm. İlham Əliyevin həyatı hansı formada təhlükədədir və Azərbaycan xalqı nə etməlidir dəyərli dostlar? O təhlükədən İlham Əliyevi mi xilas eləməlidir, yoxsa özü mü o təhlükədən xilas olmalıdır və hansı formada xilas olmalıdır Azərbaycan xalqı? O siqnalları mən sizə verəcəm. Açıqca danışacaq dəyərli dostlar və çox da xahiş edirəm ki, bu məsələdən kim öz mənfəətini götürürsə, milli mənfəətini, şəxsi mənfəətini, dövlətçilik mənfəətini, ölkə mənfəət, nə mənfəətdirsən o mənfəətini götürə bilirsən, bizlə əlaqə saxlayın dəyərli dostlar. Bizlə əlaqə saxlayın, bərabərcə, ellikcə, ölkəlikcə, millətcə, dövlətcə bu məsələləri biz həll edə bilikdə. Bu məsələləri həll eləməyin zamanı çatıb dəyərli dostlar. Yoxsa Qarabağ problemi bugün həll olunub, Azərbaycan daha ağır problemlərə sürüklənir. Bəzi televiziya kanallarına deyirlər bunu, siqnalları verirlər ki, Azərbaycan çox böyük bir həlldən qələbə çala bilməyəcək bir müharibə hazırlaşır. Niyə? Onu vadar eləyir nədir? Onları da biz sizə deyəcək dəyərli dostlar. Kim kimi vadar eləyir və niyə? Niyə bunu vadar eləyirlər? Və Mixail Mişustinin Rusiyanın baş nazirinin Azərbaycan gəlişini gördünüz. Azərbaycanın dəmir yumruq göstərən prezidenti onun qabağında quzuya dönmüşdü və hesabat verirdi, quzu kimi hesabat verirdi. Onu da mən sizə göstərəcəm birazdan ki, niyə o hesabatı o şəkildə verirdi? Nədir Rusiya-Azərbaycan üçün və İlham Əliyev Rusiyada niyə qorxur? Bu insanlar İlham Əliyevi hansı formada girov saxlayırlar və o girovluqdan onu azad etmək bizə mi qalıb, özü mü azad edəcək? Və biz nə işlə görməli bunların hamısını mən sizə danışacağım dəyərli dostlar. Ola bilər bugün onun tam olaraq hamısını çatdıra bilməyək, amma sizə, sizin diqqətinizə çatdıracaq və deyəcək dəyərli dostlar. Əli bəy, buyurun, indi mən mikrofonu verirəm sizə. Hələ ki, mən sizdən bir yerdəyəm, bərabərcə bu məsələni biz danışaq. Bəli, salamlayıram. Sizi də, xalqımızı da çox önəmli mövzulardır. Bizim daim üzərində araşdırmalar apardığımız mövzulardır ki, bugün toxunmuşsunuz. Təşəkkür edirəm. Məni dəvət eləmişsiniz bu mövzulara görə. Biz davam edək, buradan davam edək ki, bu yaxınlarda xalqımız da çox gözəl bilir ki, Zahid Oruç deyə bir buratinalardan biri dəfələrlə özünü prezidentliyə namizəd kimi təqdim etmiş, xalqa atma, allatmaqda çalışan, yəni hər bir şeyə fədakarlıq eləyən ki, bu xalq aldansın, millət vəkillərindən başda duranlardan biri odur. Onların da onlarla da bərabər orada Fəzail Ağamalı da var, Siyavuş Novruzov da var. Mən demək istədiyim odur ki, xalqımıza bizim sizin bu dediklərinizə əlavə olaraq bəli, Azərbaycan hakimiyyəti, Azərbaycan dövlətindəki hakimiyyət 2003-cü ildə həqiqətən hakimiyyət daxili çevrilişə məruz qaldı. Biz bunu bundan öncəki verilişlərin birində mən bunu söyləmişdim. Bizim araşdırmalarımız, bizim araşdırmalardakı apardığımız araşdırmaları aparmaqda məqsədimiz əlbəttə ki, gələcəkdə, yaxın gələcəkdə, yaxın bir gələcəkdə Azərbaycanı xalq kimi sevən və Azərbaycanın dövlətçiliyi, süverenliyi üçün çalışmış olan hər bir kəsin günahlı günahsız onun da xilas olmasını, onun da bu əsarətdən qurtarması. Özünüz qeyd elədiniz ki, bir çox dövlət məmurlarımız var ki, bugünkü gün onları İlham Əliyev də təyin eləsə, Ramiz Mehdiyev də vəzifəyə gətirsə, biz onu önəmli saymırıq.
Önemli olan o insanların Azerbaycan'ın sabahına bakışı. Azerbaycan'ın sabahına olan bakış bugün çok önemli. Az halkımız, biz şeyi biz nezarda her an saklamalıyız. Azerbaycan yalnız ve yalnız demokratik güvvelerle, hakimiyyette demokratik güvveler olduğu anda Azerbaycan halkı rifahına kavuşabilecek. Bunun başka hiçbir yolu yok. Bugün İlham Əliyevi hakimiyyətdən devirsək, yani halk olarak inqilab etsək, biz İlham Əliyevlə beraber bir çox insanları nəinki hakimiyyətdən devirmək, biz onları həbs eləməliyik. Çünkü bizler için önemli olan, her an biz bunu demişik, halkımız için de önemli olan yalnız ve yalnız bizim devletçiliğimiz. Bizim devletçiliğimiz en önde mesele. Tehlike karşısında olan, ben ilk defa ifade çıkarken de mecburen bu ifadeleri işlettim. Bizim devletçiliğimiz tehlike. Ben seçkilere, seçki barisinde de, son seçki anında da öz fikrimi söyledim. Biz bilmediğimiz bir şey danışmırıq. Emin olmadığımız bir mövzuya toxunmırıq. Ve bugünkü gün artık bu mövzunun açılması o büyük taşların tərpənməsinin nəticəsidir. Azerbaycanda baş veren repressiyalar, jurnalistlerin həbsi, azad söz azadlığının xalqın əlindən alınması, fikir azadlığının xalqın əlindən alınması, məhz bayaq Teymur bəyin adı çəkdiyi həmin o qruplaşmanın Azerbaycanda günü bugün de Azerbaycan xalqına karşı apardığı amansız mübarizədir. Bu amansız mübarizə repressiyalarla bitmir. Bu amansız mübarizə xalqımızın sabahını, tariximizi, gələcəyimizi, gəncliyimizi məhv etməklə məşğul. Onlar için ümdə məsələ sadəcə pul kazanmaq deyil. İstədikləri qədər pulları var. İstədikləri qədər də qazanır. Ancaq bugünkü gün Azərbaycanın xəritəsində belə, tarixində belə, gələcəyində belə böyük dəyişiklikləri eləmək uğrunda mübarizə aparır. Bunların apardıqları mübarizəni mən düşünürəm ki, şəxsi fikrimi söyləyəcəm. Heydər Əliyev zamanında həyata keçirə bilmir. Ancaq İlham Əliyevin yarım saatlik baş nazir olmasının səbəbi də məhz bu adamlar. Bu adamlardır, bəli. Bu adamlar bilirdilər ki, İlham Əliyevi vəzifəyə gətirməsələr, bunlara heç kim etimad eləmir. Bunlar demokratik seçki yoluyla Azərbaycanda prezident seçkilərinin olmasının həyatı boyu tərəfdarı ola bilməzdir. Bu mümkün olan bir şey deyil. Və bu işin də başında mən həmişə demişəm, yenə də deyirəm, mənim bütün araşdırmalarım buna gətirib çıxardır. Bizim komandamızın gördüyü işler yalnız bu nəticələri bizə verir ki, bu birbaşa Rusiya Fransanın əli ilə qurulmuş bir işdir. Hətta Sovetlər dönəmindən qurulmuş bir işdir. Və bu onların davamıdır. Biz onların artıq dayaq nöqtələrini belə araşdırdıq. Bizim əlimizdə olan faktlar var. Məsələn, sıradan birini götürək, Sahil Babay. Bugünkü gün deyək ki, bu adam bizim qazilərimizə bunun nazirliyi, sosial müdafiə naziri, qazilərimizə yardım eləməli. Baxın, bizim milli düşüncələrimizə zərbəni harda vurur. Bir qazisinin qədrini bilməyən millət, qalib bir millət ola bilər. Şəhidinə qiymət verməyən, onu ucaltmayan bir millet, bir devlet, galip bir devlet olabilir mi? Elbette olabilir. Bu mümkün olan bir şey değil. Bugünkü gün şehitlerimiz, şehit ailelerimiz çok çok acınacaklı vəziyyətdədir. Bir sıravi memurun belə evladı gedib şehit olmadı, qazi olmadı. Ancaq bütün qalibiyyəti öz əllərinə götürürlər. Güya bunlar qalibdir. Xalqdır qalib. Xalq, Azərbaycan xalq. Etnik millətçiliyinə fərq qoymadan talışı da hər biri, mən at çəkmək istəmirəm, millətləri parçalamaq bizim siyasətimizdə olmayan bir şey.
Azərbaycanlısı da, türkü də, kürdü də, hamısı qanlı tökdü o torpaqları azad eləmək. Bugün mən qalibəm deyib ortada gəzən o qədər kuklalar var ki. Və o qalibiyyətin bəhrəsini belə, bəhrəsindən belə bəhrələnən yalnız bunlar. İndi bu Sahil Babayevin atası kim olub? Xalqımızdan bunu bilən var mı? O necə oldu ki vəzifəyə gəldi? Kimin evladıdır? Kimlər gətirir elə adamları vəzifəyə? Zahid oruçları kimlərdir Azərbaycan xalqına təqdim edən ki, bu layiqli Azərbaycan evladıdır? Zahid oruç, siz düşünürdünüz ki, bəzi müxtəlif insanlar deyək, kanal zaten onlar mənsul önəmli deyil, hansısa kanal nə iş görür. Mən öz işimi görürəm. Bəziləri deyir ki, bu İlham bunu deyir. Bu da İlhamın sözünü deyir. Xeyr, əziz dostlarımız. Siz yanlış fikirdəsiniz. İlhama sözü dedizdirən qüvvələr var. Zahid Oruz birbaşa həmin bu kütlərin, bu qruplaşmanın sözcüsüdür. Sözcüsüdür, bəli. Sərbəstdir. İstədiyi zaman onların ifadə etmək istədikləri fikri Zahid Oruz papuqay əvəzinə çıxır, Milli Məclisdən ifadə edir. Bu bizim Milli Məclisimiz üçün çox alçaldıcı bir əslində baxsaq, necə deyərlər, Zahid Oruca ki, o sözü verdilər, o da Milli Məclisdə bunu səsləndirdi. Birbaşa Azərbaycan dövlətinə, Azərbaycan dövlətçiliyinə, Azərbaycanın konstitusiyasına, Azərbaycanın respublika və dövlət kimi tanınmasına zərbə. Ki, hakimiyyət adından, hakimiyyətə çağırış edilərək, millət vəkili olaraq belə bir ləyaqətsiz, soyundan kökündən xəbəri olmayan Azərbaycan dövlətini terrora təşviq edir. Bizi qorxudacaq bir şey yox. Bu şəxsən mən öz adımdan deyirəm, məni qorxudur. Mənim üçün qorxulu olan bu deyil. Kim gəlir gəlsin, nə istəyir eləsin, mən bilirəm ki, bu mübarizə bununla bitməyəcək. Mən bilirəm ki, mən tək deyiləm. Mən bilirəm ki, mənim Azərbaycan xalqının arasında belə məndən də dəyərli insanlar bugünkü gün bu mübarizəni aparır. Məndən də yüksəksək. Bununla mən fəxr edirəm. Mən ümumiyyətlə Milli Müqavimət Hərəkatına üzv olan hər bir Azərbaycanlı ilə fəxr edirəm. Çünki məqsədimiz, murazımız hakimiyyətə gəlib prezident olmaq deyil, vəzifə tutmaq deyil. Məqsədimiz, muradımız inşallah Azərbaycan xalqını əsarətdən xilas edir. Əsarətdən. Baxın, dünəndə sıraha gündəydi. Mən səhv eləmirəmsə, Azad Söz kanalında təşəkkür edirəm. Çox gözəl reportaj hazırlatdırmışdı. Bu kasıb bir ailənin, qazi ailəsinin, şəhid ailəsinin evini necə dağıtdılar? Evini dağıtdılar, ailə deyir ki, mənə icazə ver, mən Azərbaycandan çıxım gedim. Bəli, şərəfi ləyaqəti olan insanlar üçün Azərbaycanda vətəndaş kimi yaşayır, vətəndaş hüquqlarından istifadə eləmədiyi anda Azərbaycandan getmək, Azərbaycandan yaşamaqdan daha dəyərli düşüncəyə gətirib çıxardı. Bəs bunları törədən kimdir? Bax, bu ünsürlər. Bu ünsürlərin bütün dayaq nöqtələrindən xəbərimiz var. Yəni, Zahid Oruz, şəxsən mən buradan üzümü tutub sənə və sənin sahiblərimə, sən onların iti də deyil, sənin küçüksən, sahiblərinə səslənir. Hər birimizdən, hər addımınızdan, hər düşündüyümüzdən xəbərimiz var. Əziz xalqımız, bunlar nə qədər güclü olsalar da, xalq, əlbəttə ki, xalq ayağa qalxan zaman belə güclər barmaqla sayılacaq, sayda azalacaq. Bunların heç bir gücü qalmır bizim Azərbaycan xalqının qarşısında. Önəmli olan xəstəliyə düzgün diaqnozu vermək. Və biz artıq bu 30 ildə Azərbaycana, bu son 30 ildə Azərbaycanın başına gələn xəstəliklərin diaqnozundan xəbərimiz olduğunu bugünkü gün açıq aydın elan edir. Bəli, Azərbaycan xalqı qalib xalq. Azərbaycan xalqı öz torpaqlarını sizin əlinizlə, sizin apardığınız siyasətlə, ermənilər adından zəbt olunmuş Azərbaycan torpaqlarını Rus ordusunu, Rus işğalından xilas elədi. Doğrusu budur. Artıq daxildə təmizlik aparılmalı.
artık halkın rifahiyle hakimiyet meşgul olmalı. O hakimiyet ki halk seçecek, halk təyin edecek. Bəli. En önemli məqamlardan biri burada budur ki, buna nail olmağın en basit, en asan yolu məhz parlament seçkiləri. Karşıdan gelen parlament seçkiləri. Mən eğer bu prezident seçkilərində son məqamda xalqıma müraciət edərək dedim ki, o seçkilərə getməyin. Onu da düşünərək deyirdik. Çünki müəyyən bir razılaşma var. O razılaşma pozuldu və biz nəyin nəyə gətirib çıxaracağını düşünür. Şəxsən mən öz adımdan bunu deyirəm ki, əgər həqiqətən bizim çağırışlarımız xalqın hər bir ailəsinə çatmış olsaydı, o seçki sonu, nəticəsi baş tutmamış seçkilər sayılacaq. Niyə? Niyəsi budur ki, əgər seçki kampaniyası həyata keçirilir, seçkilər Azərbaycanda baş verir və seçkilərdə Azərbaycan xalqı iştirak eləmirsə, bu hakimiyyətin baş tutmayan bir kampaniyası sayılır. Baş tutmaq üçün müəyyən bir faizdə insanlar bu seçkilərdə iştirak eləməlidir. Mən hər bir kəsin əməyini qiymətləndirirəm. Hər kəs çalışdı ki, nəyəsə nail olsun. Ancaq öndə gələn parlament seçkilərində biz artıq çox əminliklə bilirik ki, hakimiyyət, hakimiyyəti idarə edən qüvvələr hansı saxtakarlıqlardan istifadə edir. Biz bunun qarşısını yalnız xalqımızla, xalqımızın birliyi ilə ala bilərik. Yəni, artıq necə deyək, bu adam bu saxtakarlıqlardan istifadə etdikdən sonra bunu ifşa etməyin bir nəticəsi yoxdur. Bu heç nə vermir. İfşa etmək o zaman lazımdır ki, onu həyata keçirə bilməsin. Həyata keçirə bilmədikləri anda bunlar məğlub olacaq. Bu qüvvələri heç bir hakimiyyət, heç bir prezident tək başına Azərbaycandan məhv eləyə bilməz. Mən bunu çox səmimiyyətimlə deyirəm. Necə var elə deyirəm. Çünki ailənin özü belə, prezidentin özü belə, hansısa ünsürlər tərəfindən, hansısa qüvvələr tərəfindən şantaj olunursa, ona qarşı kompromatlar varsa, onun mübarizə aparması mümkünsüzdür. Yalnız xalqın gücünə etibar və etibar etməlidir. Xalqın gücünə. Yalnız xalqa söykənən, xalqı özünə arxa bilən hakimiyyət, hakimiyyətdə qala bilər. Xalqın rifahı üçün bu 30 ildə, 20 ildə hansı işlər görür? Heç bir iş. İstəyərəkdən də, istəməyərəkdən də qarşısı alınır ki, görülməsin. Bugünkü gün qazilərimiz səfil vəziyyətdədir. Biz xalq olaraq onlara dəstək olmalıyıq. Necə ki, biz xalq olaraq o 44 günlük müharibədə evimizdəki 9 dolabında olan qida məhsullarını belə o hərbi maşınlara çatdırmağa çalışırdıq ki, o hərbiçilərimiz, o kasıb balaları, o torpaqları geçsin, azad etsin. Bugün həmin o 44 günlük müharibədən dönmüş kasıb balalarının yenə yanında biz olmalıyıq. Biz xalq olaraq onlara dəstək olmalıyıq. Biz xalq olaraq düşünərək, daşınaraq qərarı düzgün qəbul etməliyik ki, Azərbaycanda milli hökumət qurulmalıdır. Müvəqqəti milli hökumət Azərbaycanda demokratik seçkilərə gətirib çıxarda bilər. Bunun başqa bir çıxış yolu yoxdur. Güc qüvvələri əllərindədir. Ancaq onların düşündükləri kimi olmasını biz də istəyirik ki, onlar elə düşünsün. Dindarlarımız onlar tərəfindən güya idarə olunur. Elə düşünməkləri məhz xalqımızın xeyrinədir. Biz bunu belə də davam eləyəcəyik. Ancaq biz bilirik ki, bizim dindar qardaşlarımız, bacılar, onlar haqqın tərəfindədir. Kimisə tərəfində deyil. Bu dini imanı olmayan insanlarla mübarizə eləmək çox asan. Çox asandır. Çünki yalan əyək tutar yeriməz. Çünki yalan tez ifşa olar. Saxta əməllər tez ifşa olar. Və biz bunları ifşa eləmişik. Biz artıq
siyahı olarak belə deyim, doludur bura. Bak, diktatorlar doludur. Və bizim işimiz bunların üzərində işləməkdir, biz işləyirik. Bizim bunların hər addımlarından, bunların qapısındakı duran qoruyucularından, onların kim olduğundan, onlar orada kim gətirdiyindən belə xəbərimiz var. O dəyərli an gəldiyi zaman bu insanların heç xəbəri də olmadan xalqın tapdağı altında qalacaqlar. Xalqın. Bizim Azərbaycan ordusunda çalışan hərbiçilərimiz həyatı boyu iki dünya bir-birinə deyə yenə də öz xalqına silah çəkmək. Bizim polisin tərkibində çalışan ləyaqətli məmurlarımız az da olsalar var və mən ümid edirəm ki, bundan sonra daha da çox olacaqlar. Gəldiyi zaman o an, o məqam, onlar polisə, xalqa üsyan elə demir. Deməyəcəklər, elə bir əmri verməyəcəklər. Sadəcə olaraq, müxtəlif ölkələrdə necə baş verdiksə, eləcə də xalqın tərəfinə keçəcək. Xalq tərəfindən olur. Ancaq xalq da buna hazır olur. Xalq da bir qüvvə ilə, bir yumruq, bir əl olaraq, bir əlin beş parmağı olaraq birləşməlidir. Biz bu birləşməni əldə etməyənə də heç bir şey eləyə bilmərik. Mən istəmirəm, sabahsı gün bizim Rıza Səfərsoy kimi dəyərli qardaşlarımızın sayı artsın, yəni həbsxanalarda. Mən istəyirəm ki, onun kimi cəsarətli insanları bacardığımız qədər qoruya bilək ki, sayları artsın, sıralarımız dolsun. Çox gizli məqamlar hansı ki, Teymur bəy açıqladı, biz bəzilərini mən düşünürəm ki, bu iki gün hələ tezdir onlar haqqında danışaq. Ancaq mən xalqımıza buradan əminliklə müraciət edirəm ki, bəli əziz xalqım, biz buna hazırlaşırıq. Biz bu addımı bir dəfə və yetkin olaraq bir anda atacağıq. Bu addım Azərbaycanın rifahını, Azərbaycanın devlətçiliyini, Azərbaycanın bayrağını, himnini qoruyaraq həyata keçirir. Parçalanma baş verməyir. Biz bunun qarşısını alacağıq. Belə şeylərə yol verilməyəcək. Xalqımız da bunu istəməz. Bugünkü gün İlham Əliyevin həyatı təhlükədə olduğunu biz dəfələrlə bu efirdən çatdırmışdıq. Dəfələrlə bu mövzularda müxtəlif mesajlarımızı vermişdik. Bəli, bu belədir. Ancaq bəziləri düşünür ki, çıxış yolu yox. Mən yenə də öz adımdan deyirəm bunu. Hər an çıxış yolu var. Əgər bir hakimiyyət öz xalqına güvənərsə, həqiqətən xalqının rifahı üçün, xalqının gələcəyi üçün ciddi bir addım atarsa, ciddi addım, ən azından bir çağırış edərsə, bizsiz belə bu qoturları hakimiyyətdən təmizləmək çox asandır. Bilmədiklərinin siyasını biz verərik xalqımıza. Siz dördünü tanıdınız, dördündən xəbəriniz var və mən əminəm ki, siz nəinki dördünü, onların hamısından xəbəriniz var. Ancaq bilmədikləriniz varsa da, o da bizim əlimizdə çox asan bir şeydir. Biz illərdir işləyirik və bu siyahı hər an xalqımızın xidmətində olacaq. Hər an, sübutlarla, o an ki, Azərbaycan xalqı öz müvəqqəti hakimiyyətini quracaq, bu siyahı Azərbaycan xalqının əlində olacaq. Və Azərbaycan xalqı bu siyahı üzrə sübutlarla o insanların ən yaxşı halda sıravi vətəndaş kimi yaşamasını təmin edə bilir. Onların heç nəinki vəzifədə, heç küçəmlərimizi belə süpürməyə ləyaqətləri çatmaz. Onlar bizim xalqımıza ləkədir. Onlar tökülmüş şəhid qanlarının bahisidirlər. Onların uzbatından bugünkü gün qazilərimiz bir tikə çörəyə möhtaçdır. Bir qardaşımız burada yazmışdı ki, Bəkir Orucov günahkar. Əziz xalqımız, Tərtər hadisələrində o hadisələrdə iştirak etmiş hər bir kəs günahkar. Ancaq Bəkir Orucov qurbanlıqdır. Bu günahkarlardan biridir və seçilmiş qurbandır. Ki, bəlkə bunu kəsərik, xalq biraz sakitləşər. 44 günlük müharibədə mən bax buradan xalqımıza, ordumuza, qazilərimizə müraciət edirəm, sual verirəm.
Bizim hərbi nazirimiz haradaydı? Hansı iştirakını etdi? Hansı fəaliyyətini göstərdi? Hansı əmrləri verdi? Nəcməddin Sadıqovdu səhv eləmirəmsə. O haradaydı? Onları kim uzaqlaşdırdı? Niyə uzaqlaşdırdılar? Çünki bu 44 günlük müharibənin 44 illiyi olmağını istəmirdik. Bəli. Biz itirdiyimizi qat-qat artığını itirmək istəmirdik. Və bu ünsürlər günü bu gündə öz vəzifələrində çalışırlar. Biz Azərbaycanda azadlığa nail olacağıq. Ancaq xalqımızın birliyi. Heç bir partiya bugünkü gün Azərbaycan hakimiyyətini, Azərbaycan dövlətini xilas edə bilməz. Heç bir partiya, heç bir təşkilat xalqın gücü arxasında olmadıqca heç bir şey eləyə bilməz. Heç bir şey. Ya kreslo davası gedəcək, mən də deputat olum deyəcəklər, hakimiyyətlə barışacaqlar, ya da idarə olmayacaqlar, bugünkü hakimiyyət necə kənardan idarə olur. Biz həmişə əleyhinə olmuşuq, xarici qüvvələrin gücü ilə Azərbaycanda çevriliş edilməsi, xarici maliyyənin bu işə qoyulmasının həmişə əleyhinə olmuşuq və gözlərinin içinə qədər dəqiq bilirlər ki, biz buna yol verməliyik. Onların hər addımlarından bizim xəbərimiz var. Bu baş verəcək bir siyasət deyil. Bunun başını buraxın. Biz istəmirik. Nə London, nə Amerika, nə Qərb, nə Rus, nə İngiliz, nə Fransız Azərbaycandakı hakimiyyəti dəyişsin. Azərbaycandakı hakimiyyəti Azərbaycan xalqı dəyişsin. Müqəddəratını da Azərbaycan xalqı əldə. Bu belə olmalı. Buyurun Teymur bəy, siz indi gördüm, gəlmişsiniz artıq efirdəsiniz. Davam eləyək, çox önəmli mövzudur. Düşünürəm ki, xalqımız üçün də çox maraqlı olacaq gələcək planlarımız. Bəli, var olun Əli bəy, çox sağ olun, təşəkkür edirəm gözəl məlumatlarınız üçün. Bilirsiniz, biz burada oturub saatlarla danışa bilərik, günlərlə danışa bilərik. Amma bunun bir faydası olmalıdır, dəyərli dostlar. Faydası da sizlərdədir. Biz deyirik, el gücü ser gücüdür. Bu el gücü sizsiniz. Və bu bəlalardan qurtarmağın yolu yalnız sizlərdir. Mən bayaqları bir video baxırdım. Mən onu tapsam yenə göstərəcəm. Deməli, İstanbulun bələdiyyə başqanı deməli, bir bazarda görüşür. İndi rast olsam ya bugün ya sabah göstərəcəm mən onu. Çünki bilmirəm harada baxdım. Hər halda qrupların birini vərəqlərində baxırdım. İmamoğlu gəlir bir bazarda, çarşı deyirlər də, çarşıda seçkidən qabaq, keçən dəfəki seçkidən qabaq, xalqla görüşəndə bir qadınla deyir ki, soruşur qadından ki, mənə oy verəcəksəm, deyir, yox, verməyəcəm. Deyir, amma mən sənin evinə gələcəm. Deyir, gəl, kökəmi yeyə bilərsən, amma oyma ala bilməzsən. O da deyir ki, yox, mən əvvəl gələcəm sənin kökəni yiyəcəm. Kökə sonra kətə də deyir orada. Kökə də deyir, kətə də deyir. O bizim kənd yerlərinin modda olan yeməklərimizdə bayramlarda bişirirlər və ya qonaq gələndə bişirirlər. Deyir ki, əvvəl sənin kökəni yiyəcəm. Sonra sənin etibarını qazanacağam. Etibarını qazanacağam. Sonra oyun yansıyasın olacağam. Dostlar, o epizod sonra gəlir. Gəlir İmamoğlu həmin qadının evinə və qadının evində də otururlar qohum əqrəbə, hər kəs toplaşır bunların başına. Qadın o qədər xoşbəxtdir ki, səs vermədiyi adamın səs verməyib. İmamoğlu deyir ki, mən inanıram ki, sən mənə səs verməyib. Deyir, yox, səs vermədim. Vermədim deyir sənə. Amma etimadını qazan gəldir, amma bundan sonra mən sənə səs verdim. Çünki mən yeganə bir insanı gördüm, sən sözünü tutub gəldin. İndi oy verəcəm sənə deyir. Amma bu dəfə vermədim sənə oy. Həm də İmamoğlu deyir, amma mən seçildim gəldir, həm də iki dəfə seçildin deyir. Bu bir seçici ilə, bir seçilən arasındakı o qədər mehriban, o qədər yüksək belə dəyərə malik bir danışıqdır ki, dəyərli dostlar, biz iki dövlət bir millət deyirik. Elçi bəyin sözüdür. Heydər Əliyev özünə çıxı ki, mən demişəm. Yox, Elçi bəy deyib bu sözü. Deməli, fərqi yoxdur əslində bunun. Deməli, dostlar, burada bilirsiniz, maraqlı olan nədir? Mənim diqqətimi çəkən nədir? Niyə biz bir millət isə, iki dövlət isə, iki dövlət arasında olan bu fərqlər o qədər böyükdür ki,
Əslində baxanda Türkiyənin əhalisinin heç olmazsa ən azından 25% kürdlərdir. Kürdlər orada tam olaraq hökmranlıq eləməkdən, nə bilim mən nə eləməkdən, o sistemi dağıtmaqdan bizdə 4-5 nəfər kürd bu ölkəni dağıdır. Bax, bu da adama dəhşət gələn budur. Və niyə bizim o səs verən insanlarımız səsinə görə sevinməsinlər, qürrələnməsinlər ki, yox, mən sənə səs vermədim və yaxud da verdim ki, mənim səsim dəyərdir. O da, İmamoğlu da, o boyda İstanbulun bələdiyyə başqanı Azərbaycandan da böyükdür İstanbul. Bütün Azərbaycan seçicisindən də çoxdur İstanbul. O gəlib bir oyunun, bir səsin dalınca gəlir. Amma bir səsin dalınca gəlmir, dəyərli dostlar. O etibarın dalınca gəlir. Verdiyi sözün dalınca gəlir. Bizim bu fırıldaqçı nələr danışır? Ki, siqnal verin mənə. Mənə siqnal verin, mənə məlumat verin. İcra başçılar rüşvət alırlar. İcra başçılar yeri iş adamları incidirlər. İcra başçı iş adamları incidir. İcra başçı iş adamlarının dədəsini yandırır. Dədəsini yandırır, atasını yandırır. Meydin üstündən keçir. Baxın, Əli bəy də dilə gətirir. Dünən ki, o şey, mən də paylaşdım burada. Tural bəy sağ olsun paylaşmışdı. Mən də evini sökürlər. İnsanlar evini yıxırlar. Adam ən böyük qarğışı nədir insanın? Deyir, Allah evini yıxsın sənin. Qardaşlar, bacılar, əziz Azərbaycan xalqı, bunlar Allahın rolunu oynayırlar, adamın evini yıxırlar. Halbuki Allah evi yıxan deyil, belə nadürüstlər evi yıxırlar. Belə bir məqamda, bax, biz o insanların köməyinə gələ bilmirik. Demək, ədalət yoxdur ölkədə. Ədalət yoxdur ki, heç bir insanların evi yıxılan insanın gəlib yanında dura bilmir. Deyir ki, uşaq, balaca uşaq orada ağlayır. Deyir ki, mən milisələrə polis əmindir ayağından yapışdım. Dedim, polis əmin, sənə qurban olun, bizim evimizi uçurma. Deyir, mənə təpi ilə vurdu. Balaca uşaq deyir. Deyir, mənə təpi ilə vurdu. O polis vurmuyor onu təpi ilə. Onu İlham Əliyev vurub. İlham Əliyevə də bax, bu 4 nəfər Azərbaycanın əzazil, ikisi Təhlükəsizlik Şurasının üzvü olan, biri də bütün hüquq sisteminə xidmət eləyən, biri də İlham Əliyevin canını qoruyan, güllə ilə, tapançanın beyninə bir istədiyini elətdirən 4 nəfərin əlində qalıb bu ölkə. 4 nəfərin. Ramiz Mehdiyev prezident aparatından çıxarıldı. Hara getdi? Gedib keyfində, istirahətində ki, mən niyə prezident aparatı rəhbəri eləməliyəm? Mən niyə akademiya rəhbəri eləməliyəm? Mən gedib keyfimi çəkəcəm, amma Təhlükəsizlik Şurasının üzvüyəm mən. Təhlükəsizlik Şurasının üzvü olmaq, dəyərli dostlar, hər şeydən yüksək bir vəzifədir. Azərbaycanda ən yüksək vəzifə Təhlükəsizlik Şurasının üzvü olmaqdır. Hər şey onların əlində. Onlar qərar verirlər. İkinci adam kim Təhlükəsizlik Şurasında? Ramiz Mehdiyev. Ramiz Mehdiyev, Ramil Usubov. Ramil Usubov deyir ki, mənim nəyimə lazımdır Daxili İşlər Naziri? Qoy geçsin Vilayət Eyvazov. Çünki bu insanlar kölgədə qalmalıdırlar ki, ölkəni mən idarə edirəm, mənim adıma xələl gəlməsin. Ramiz Mehdiyev səhvi yanlışlığını gördülər. Gördülər ki, bütün hər şey yıxırlar Ramiz Mehdiyev üstünə. Ona görə Ramiz Mehdiyev yaşının gec vaxtında olsa geri çəkildi və Təhlükəsizlik Şurasında yerini möhkəmlətdi. Ona pul lazımdır. Ona Gülər, Bahar Nəyevadı, o qadın ki, 1 milyon dollar vaxtı ilə verib deputat seçildi. Onun vaxtının 1 milyonu, indi 100 milyonudur. İndi 100 milyon verirlər deputat seçildilər. Və yaxud da ki, indi heç o 100 milyonları verməyə də ehtiyac yoxdur. Sən olmalısın deputat, gəlib mənim nökərim sən olacaqsan. Zahid Oruçlar, Fəzail Ağamallar. Fəzlər Ağmalı seçilmədi Səliyandan. Səliyan cəmatı qalxdı, ama dedilər, yox, sən olmalısın, Qutuar deyil. Sən gedəcəksin, səni qoymuş ora. Qutuar deyil, heç deyilə bilməzsən. Heç deyilə bilməzsən. Fərəc Quliyev kimi bir ləyəqətsizi seçmək istəmədilər, seçmədilər. Mehman bir bəhanə oldu. Millət vəkili olaraq. Bəli, elə bu başqaları. Gədəbəydən seçilməyib, o ya Tərtərdən, ya Bərdədən seçilməyib. Bax, insanın ən böyük faciəsi odur ki, o öz doğulduğu yerdən seçilə bilmir. Ən böyük faciədir, o doğulduğu yerdən seçilə bilmir. Elə ona görə də biz deyirik buradan, dostlar. Bayaq Əli bəy də vurguladı onu. Çox təşəkkür edirəm Əli bəy. Elə ona görə biz deyirik ki, hər kəs öz bölgəsindən deputat seçilməlidir ki, oranın insanları onu tanısın. Oranın icra başçısı, tutaq ki, o sistem, əgər xalq hakimiyyətə gələrsə, sistem başqa cür olacaq. İcra hakimiyyətləri olmayacaq. Bələdiyyələr olacaq. Bələdiyyələr. Başqa şey yox. Xalqın öz seçdiyi insanlar olacaq yerdə və öz yerindən seçəcək. O da ona gün ağlayacaq. Gün ağlamayacaq. Bakının, Şəmkirin bir Seyfəli kəndi var, dəyər dostlar.
Bizim o vaxt Tofiq, Qara Tofiq orada icra başlığında Şəmkirlərdir mənim buradan qulaq asılır, Əli bəyə Şəmkirlidir. Şəmkirlərdir qulaq asırlar. Tofiq bəy deyir ki, deyir bəy Tofiq bəy nə var nə var, nə tədir işlər, icra başlığı da biz də dostum. İndi buradan yəqin bizi eşitir, İsveçlədə yaşayır. Hər kəs, bütün ləyaqətli insanları ölkənin dəqiqini saldılar bunlar. Və içəridə olan ləyaqətlərin və başqa oyun açmaqla məşğullar. Tofiq bəydən soruşur, nə tərif? Deyir ki, yaxşı deyir, nə tərif? Deyir, həftənin 7 günü var, yox. Bir günü mənim istirahətimdir, onu heç bir vermərəm. Geridə qalır 6 gün. O 6 günün də bir günü Şəmkirləri qəbul edirəm. Neçə gün qaldı? 5 gün. 5 gün də Seyfərləri qəbul edirəm. Deyirəm, niyə Seyfərlər xüsusi? Deyir, o Seyfərlər xüsusi insanlardır. O kənddə deyir, kolxoz sədri və ya kolxoz direktor olmayan yoxdur. 3 gündə, 5 gündə olsa o kənd, bəlkə indi bir anekdot kimi, bəlkə o Seyfərlər mənə eşitdilər, deyərlər, bu doğru deyə, doğru deyil. Varsa burada olan insanlar desinlər. Yəni, bilirsiniz nə tərdi? Dəyərli dostlar, cəmiyyətimiz öz yerindən seçməlidir, öz cəmaatdan, öz insandan seçməlidir. Eybi yox, Seyfərlidən başqa yerdən gəlməz. O kəndin qananı da, qanmazı seçilir və nəhayətdə öyrənəcəklər, seçkiyə deyəcəklər, yox, o yox, bax, bu olmalıdır. Bir neçə müddət bundan əvvəl dostlarımızdan biri bizlə mübahisə edirdi ki, özünü deyən ki, bir gədə güdələr var, özlərini deyirlər, yox, mən prezident olacağım, mən nə olacağım? Bizdən spor edir, mən mübahisə edir də, deyirlər, bu prezident olmaz, axı, bu avara, bu ana tərbiyəsi, hatta tərbiyəsi deyir, mən tərbiyəsizim, birisən necə prezident olacaq. Deyir ki, niyə olmur? Deyirəm, olmaz, Azərbaycan Respublikasının prezidenti ləyaqətli insanlar ola bilər. Azərbaycanda mən də prezident deyir, deputat da ləyaqətli insan olmalıdır. Elə ləyaqətlər var da 125 nəfər orada, 125 döyürlər, sayı 125 olmalıdır, 119 deyəsən, 6-sı yoxdur orada. Deməli, ləyaqətlər var da bizə bir gün ağlaya bilirlər mi? Yox. Bu icra başçılar ləyaqətsizlərdir, bir gün ağlaya bilirlər, yoxsa demək ləyaqətlisi olmalıdır orada. Polis rəisləri, ləyaqətsizlərdir də, bu qədər rayonların içində bir nəfər polis rəisi tapa bilərsən ki, bir az insanlara gün ağlasın. Yoxdur, ləyaqətsiz deyilədir, başda oturan ləyaqətsizdir. Yuxarıdan aşağı qədər kimləri təyin edir, ləyaqətsiz insanları tapıb təyin edir. Ləyaqətli insan təyin edəmir ki? Ona görə dəyərli dostlar, hər kəs öz yerindən seçilməlidir, hər kəs. Burada Əli bəy bayaqdan gözləyir canlıya, telefonda. İcazə verin, Əli bəyə də söz verək. Əli bəy, buyurun, eşidirik sizi. Gülər Əhmədova, Ramiz bəy deyək. Bəli, bəli, Gülər Əhmədova. Gülər Əhmədova. Bizim şeytanların, Əli bəy, şeytanların adı yadımızdan çıxır. Çox şeytanları yapasak. Əli bəy, kitaba. 3 yaş məndən kiçiyidir. Buyurun, Əli bəy, buyurun, eşidirik sizi. Buyurun. O haqda çox danışmaq istəmirəm. Əsasın isə, indi baxdım, bax İlham Əliyev, dərdi nə qədər böyüymüş, mənim dərddən də qaldıqlar var. Bu nə böyük dərdə düşüb, nə böyük girovluqda, mən bilmirdi. Sənin interin yoldaşındır da, Əli bəy, interin yoldaşındır. Gör, interin yoldaşını nə günə qoyurlar? Rusların gözəl atalar məsələ var da, bunun o da ana saydığı Rusiya, Rusiya, onların atalar məsələ var, İrimka Xoşyevski, nəyəsə oturmaq da istəmirsən, nisiyəsə. Əli bəy, onu çox düz deyir, bəy, üzr istəyirəm. Baxın, hansı ölkədə ki, onun vətəndaşlarının başına tərtər cinayətlərini açılmış olsaydılar, orada prezident yox, hər kim olsaydı özünə sardı. Vəzifəli şəxs özünə sardı. Ona görə, bax, onun girovda olmasının ən böyük, belə, necə deyərlər, sübutlarından biri də budur ki, bu adam heç bir şeylə... Xanlar Vəliyev durur, meydan oxuyur. Xanlar Vəliyev əslində qruplaşmanın qullarından biridir. O da bu qruplaşmandır. Sonra nədir? Gəncənin icra başçısı. O da məsələn bu qruplaşmanın üzvlərindən biri. Yəni bunlar hamısı dəyərli dostlar. Azərbaycan xalqının atasını yandıran, Azərbaycan xalqına zülm edən insanlardırlar. Mən bilmirəm. Yəni bu vəziyyətdən qurtarmanın yolları var. Heç kəsə deməsin ki, biz xırda ölkəyik, xırda dövlətik, xırda nəmən bir şey elə bilmərik. Yox, eləyə bilərik. Eləyəcəyik də. Biz sizlə əziz xalqımız. Eləyəcəyik biz bunu.
Biz sizden bir daha karşı edelim. Milli Mukavemet Harekatı'na üzv olun. Bunu unutmayın. Milli Mukavemet Harekatı'na üzv olmak sizin her birinizin birinci felsefen. Ele bir hesap bile gelip çörek almaya gelen bir gelirsen dükkana çörek alıp getirirsen bak ele bir şey olmalıdır. Ümde esas mesele olmalı. Getirip balana çörek verebilirsen ise bu senin esas felsefen ise Milli Mukavemet Harekatı'na üzv olmak da böyle bir şeydi. Biz sizin içerinizden layıkatlı insanları istiyor özü seçeceğiz. Biz istiyor istiyor özü seçeceğiz layıkatlı insanları. Onun için de o layıkatlı insanlar bu işi başlamalıdırlar ki öz regionlarında, etraflarında, genlerinde olan insanları yavaş yavaş cemlemeliler bu işe ki o insanlar da o ilk teşebbüs gösteren adamları seçsinler, gelsinler deysen sen benim deputatım olacaksın, sen benim icra başçım olacaksın, sen benim polis reisim olacaksın. Dostlar, yaşadığımız ülkelerde polis reislerini, yok polis metro kollektivini belediye seçir. Ki onları kimden ağırdan alın. Mesela bakır bir polis bir polisi tuta ki buraya getirmek istiyor reisi veya da onların grubunu. Tuta ki buranın reisi yapmış. Onda o zaman bir şey keçirdiler ki bir necə deyelim, elan verirler ki bize polis lazımdır. Rayona, bizim bölgemize polis lazımdır. O elanı verenden sonra CV yazırlar polisler buraya kəhbəs. Biz gelip işleyebiliriz burada. Mesela biri deyir ki benim tuta ki grubum var veya da başka. Onda onlar hakkında soruştururlar. Evvel harda işleyibsən? Evvel falan yerde işlemişsin. İndi orada işleyirəm. Tamam, ora bir size soru gönderirler ki bu necə işleyir? Veya da internete vurur açır deyir ki bunun hansı necə deyirlər? Yaxşı işler var. Hansı pis işler var? Evet. Ondan da deyir ki mən səni bura polis rəisi götürürəm veya da polis grubu olarak götürürəm yoksa yok. Bak belə de değerli dostlar. Bu xalqın əlində olmalıdır. Çünkü o belediyeni de xalq seçir. O belediyeni xalq seçməsiydi. Belə olmazdı. Belediye bakın inanın bak bakın bazen bizim burada vətəndaşlıq alanlara bir şey eləyəndə çünkü bu dostlarımız adımız ailəcilərimiz kimsə vətəndaşlıq alanda biz dəvət edirlər. İldə bir dəfədir bunların o nasional dağ deyirlər milli günlərində, milli bayramlarında dəvət edirlər gəlsin o vətəndaşlıq alanları təbrik edirlər. Dostlar orada icra başının kim olduğunu tapa bilmirsən. Bir qoca kişi gəldi dedi ki və buymuş səndən belediyenin rəisi. O da gəldi belə şey. Yani funksiyası, qanunlar işləyirsə, o bələdiyyə rəisində bir funksiyası yoxdur. Bələdiyyə başçısında bir funksiyası yoxdur. Yalnız onun dürüst adam olması yetər. Dostlar, inanırsınızmı ki, ben o günləri bir dostumuzla danışdım, aeroportda işləyir buranın. Deyir, aeroportun rəisi yoxdur buranın. Deyirəm, bənə var. Deyir, simen növbə rəisləri var, deyir. Növbə rəisləri var. O növbə rəisdə səninlə bərabər gəlib, sən hansı işi görsən, onları gör. Növbə rəisə kişi gəlir bununla bərabər aeroportun rəisdə öylə ha. Azalın rəisi yoxdur burada. Azal şimdi kampanya burada rəisi yok. 3 nəfər deyir növbə rəisi var. Hər 8 saatdan bir növbə rəisləri var. Və növbə rəisləri də mənlə bərabər hansı iş düşer. Məsələn bizim burada böyük bir mağazin var. Böyük bir supermarket var. Onun müdürü mən tanıyıram. Tanıyıram məsələn haradan tanıyıram mal boşaldanda nə bilim mən. Böyük maşın gəlir onu təhvil alanda bu təhvil alır. Sonra bir də görsən ki kassada oturan gedib başqa biri dağılıb vitrin həm mənlə yıxılıb həm mənlə biri gelir. Bu da gəlir tez qaçır yer kassada oturur. Və ya da kassada oturan biri var biri yıxıbsa gedir tez onu o. Çünki belə olmalıdır. Mən özüm dəyərli dostlar. Mən özüm bəzən paltarımı dəyişirəm, iş paltarı geyirəm. Gedirəm o necə deyirlər, aparatı götürürəm o preparator deyir sizə. Preparatı götürüb beton necə deyirlər, beton deşirəm. Niyə? Çünki mənim öz işimdir. Belə olmalıdır. Dövlət belə qurular dəyərli dostlar. Dövlət belə idarə olunur. Yoxsa ki bir nəfər Azərbaycanda deməli bir su yer qazmaq istəyəndə bir nəfər onu qazır orada bir fəhlə işləyir. 40 nəfər fəhlə başının üstündə durur. Belə şey olmaz. Bu ölkə belə olma idarə olunmaz. Ölkənin idarə olunması normal şəkildə olar. Dünya ölkələr necə idarə olunursa o cür idarə olunmalıdır. Belə Əli bəy sözünüz var mı? Buyurun Əli bəy. Mən tanışlarımı eləmək istəyirəm bir daha. Əziz tamaşaçılarımız. İlk öncə bəyənin, paylaşın. Çünki bugünkü proqram və bundan sonra Teymur bəy qeyd elədi 6-cı gün, yəni şənbə günü də daha önəmli mövzular müzakirə olunacaqdır. Əziz xalqımız, bəyənin paylaşın və unutmayın. Tezliklə, əgər sıralarımızın atmasını istəyirsinizsə də, qonuya, qonşuya, qohuma, əqrabiya, biz partiya deyilik. Biz xalq, milli müqavimət hərəkatıyıq, biz bir hərəkat. Biz xalqımızın hakimiyyətə gəlməsini,
ve hakimiyette olanların halka hizmet etmesi sistemini artık kurmuş bir teşkilatır. Yani bizde her şey hazırdır. Bize lazım olan, bize lazım olan Azerbaycan halkının bizle birliğidir. Azerbaycan halkına buradan müracaat edin. Hiçbir milletçiliğine fark koymadan. Orada yaşayan Rus da bizim milletimiz. O da bizim vatandaşımızdır. Kürt de bizim vatandaşımızdır. Ben de Azerbaycan vatandaşıyım. Hamı Azerbaycan vatandaşıdır. Milli Müqavimət Hərəkatına üzv oluruq və bu məqamı yaxınlaşdırırıq. Parlament seçkilərində mən əminəm, biz bax bu mübarizəmizi açıq şəkildə necə ki ortaya qoyduq, xalqımıza əminliklə deyirəm ki, parlament seçkilərində biz qalib olacaq, xalq qalib olacaq. Əgər bizim birliyimiz əlimizdə olarsa, demokratik yolla, tezliklə, lazımı qərarları, lazımı qanunları parlamentdə bizim xalqın nümayəndələri ya bəli deyib qəbul edəcək, ya xeyr deyib rədd edəcək. Budur bizim yolumuz. Budur bizim istəyimiz. Bizi idarə etməli deyirlər. Bir daha deyirəm. Xalq özü öz hakimiyyətini qurmalıdır. Hakimiyyət də xalqa xidmət etməlidir. Xidmət. Bunu istəyirsinizsə, qonşumuzun evi dağıldı. Sabah sizin də eviniz dağılmamasını istəyirsinizsə də. Milli Müqavimət Hərəkatına üzv olun. Bu ev davranları Azərbaycandan rədd edin. Bunları çıxardaq aramızdan. Bu nifaq yaradanları, bu seçkintili yaradanları itirək bir dəfə tariximizdən silək. Təşəkkür edirəm Teymur bəy. Mən əslində, əlbəttə, mən sizə təşəkkür edirəm. Çox sağ olun. Bu qardaşımız milli faktor veya bacımız fərq eləməz, çünki qadınla deyil. Deyir ki, sizinlə razıdırıq, hansı rayon olmağın fərqi yoxdur. Şərəfsizləri hara qoysan şərəfsiz idarə edəcək və ya ləyaqətli insanı hansı rayona qoysan ləyaqətli. Çox doğrudur, amma mənim deməyim o deyil. Ola bilər, mən fikrimi düzgün çatdıra bilmədim. Mənim məsələ bundadır ki, insanların tanıdığı insanları seçməlidirlər. Vətəndaş, rayon, Tovuz rayonundan olan adam, Tovuz rayonunda işləmiş birisi varsa, əgər ləyaqətlisə, bəli, onu seçməlidir. Yəni, deməyim odur ki, insanlar tanıdıqlarını seçsin, tanımadıqlarını yox. Bir də, məsələn, bax, indi Qazağa təyin olunub tutaq ki, Qazaq rayonuna təyin olunub. O adam Qazağa günahlamır, dostlar. Qazağın insanları da onun əlindən zara gəliblər. Məsələn, bax, Aksafiya təyin olunub, icra başçısı tutaq ki. Oradan deyil deyə zülm eləyir cəmaata. Amma o rayonun insanı olsa zülm eləməz. O rayonun gününü ağlayar və digər rayonlarımız. Amma tanınırsa doğrudan, məsələn, İsaxan Aşurov var da Allah ona rəhmət eləsin. O adam müstəntiq imiş Tovuzda. Tovuzda müstəntiq ola-ola Tovuz cəmaatının böyük sevgisini qazanmışdı. Müstəntiq isə sevgi qazanar. Amma bu qazanmışdı. Deməli, onu oradan yaxşı insan olduğuna görə, yaxşı müstəntiq olduğuna görə onu oradan çıxardıb göndərmişdilər Ağdaşa. Uzun müddət Ağdaşda işlədi. Bəli, Ağdaşdaydı. Ağdaşda uzun müddət, deməli, İsaxan, yoxsa Göyçayda, bağışlayın, Göyçayda işlədi. Sonra da getdi təzədən milli hökumətin dövründə onu göndərdilər Qazağa polis rəisi. Çox böyük ləyaqətlə Qazağda polis rəisi işlədi bu adam və o regionların və ermənilərin yedi vərinə düşməməsində, ermənilər oranı işğal eləməsində böyük rol oldu onun və digər onun kimi insanların. Yəni, ləyaqətli insanlar hər yerdə ləyaqətli. Ləyaqətli insanlar sevgi qazanırlar. Amma yetər ki, insanlar tanısın. Bugün Qazaq cəmaatı, məsələn, kifayət qədər İsaxan Allah rəhmət eləsin, rəhmətə gedibdir. Amma bugün də Qazaq cəmaatının dilinə İsaxan düşmür. Tovuz cəmaatının dilinə İsaxan düşmür. Yalancı ama burada indi dinləyən insanların içində yəqin var. Göy çaylılar desinlər. İsaxan kimi dəyərli insanı, məsələn, hər zaman qiymət verirlər. Və yaxud da ki, digərlər. Belə, mənim deyəcəklərim bu qədər, Əli bəy. Dəyərli insanlarımız da bir o qədər incitməyək. Biz sizə önəmli siqnalları veririk, dəyər dostlar. Veririk və bu siqnalları kimə çatmaz o insanlar bilsinlər, eşitsinlər bunu. Hər gün belə siqnalları biz sizə verəcəyik. Hər gün siqnalları verəcəyik. Azərbaycanı kimlər məhv edir? İlham Əliyev hansı girovluqdadır? İlham Əliyevlə bağlı verilən mesajlar nədir? İlham Əliyevlə biz necə davranmalıyıq? Azərbaycan hakimiyyəti kimlərdən təşkil olunmalıdır? Kimlərdən təmizlənməlidir? Kimlər Azərbaycan xalqını bugünə salıb? Mən bunların hamısını Əli bəylə birlikdə və ya digər dostlarımızla birlikdə, qonaqlarımızla birlikdə sizin hamımızın diqqətinə çatdıracağıq. Geridə qalan məsələlər sizdən asılıdır. Yalnız sonda onu deyim mən, dəyər dostlar, ən sonda. Ərizə yazanlar, yazdınız mı ərizələri neft qazancından pul almaq üçün, neft gəlirlərindən pul almaq üçün? Yox, yazmadınız. Cəmisi 30 nəfər yazdı bu ərizəni. Cəmisi 30 nəfər, bu vaxt 30 ya 31 nəfər.
yazıb və bizə göndəriblər. Çox az dəyər dostlar. Minlər yazmalıdır hər gün, minlər. Başdan aşağı tökməlisiniz, soqarın ki, bət, mənim neft pullarımı, neft gəlirlərimi ver. Özünüzü alırsınız. Mən istəmirəm ki, biz ondan sizdən pul istəyirik, yox. Bəlkə deyirik ki, gedin filan kəs yazsın, pul ona verin, yox. Deyirik, özünüz yazın, bax, sayta girin. Bizim saytımız da qoymuşuq burada. Girin bura, dəyər dostlar. Təmbəli eləmin, təmbəli insanı inkişaf elətdirəz. Təmbəli insanı məhv elə. Bax, girin bura, orada var o blanket. Girin Nazirə Kabinetinin səhifəsinə. Nazirə Kabinetini mən keçən dəfə göstərdim burada. Yenə göstərim istəyirsiniz. O birisi videolarının sonunda da var. Gedin oradan da baxın. Nazirə Kabinetində müraciətlər bölümü var. Müraciətlər bölümünə girin, oradan ad familiyanızı yazacaqsınız və altında yazacaqsınız ki, quru sərhədlərimizi açın və quru sərhədlərin vaxtını yenə uzatdılar. Qarantin vaxtını yenə uzatdılar. Niyə hər şeyi özə vaxtdan əvvəl edirlər? Deməli, aprelin ikisinə qədər uzatmışdılar. Təzədən indi, heç aprel hələ qabaqdadır. İndi mart ayının neçəsidir? Mart ayının 5-i, 6-sında, 7-sində elədilər. Təzədən qərar verdilər ki, təzədən uzadırıq vaxtını. Millətlə məzələnməkdir bu. Biz də yazmalıyıq ki, bəlkə də elə biz o yazdığımız ərzələrə görə belə uzatıla bilmirəm. Amma bizlər də yazmalıyıq ki, mənim quru sərhədlərimi sən bağlaya bilməzsən, bu ölkənin sahibi mənəm, vətəndaş da bu ölkənin sahibi. Onu eləyə bilməliyik. Biz vətənimizdə olub Azərbaycanda. Məqsəd nə dəyər dostlar? Niyə bunlar insanlara bax bu zülm edirlər? Bir papağınıza qabağını qoyub düşünmüsünüzmü? Ki niyə bunlar bu insanlarımıza bu zülm edirlər? Nədən edirlər? Niyə? Çünki istəyirlər ki, Azərbaycandan bütün insanlar çıxıb getsinlər, ləyaqətli insanlar qaçıb çıxıb getsinlər, Azərbaycanı kürdləşdirsinlər. 50 min ailənin gəldiyini, 55 min ailənin gəldiyini biz sizə demişik. Və o ailələr bugün yerləşdir və hara? Daxili İşlər Nazirinin qoşunlarına, daxili qoşunlarına, Daxili İşlər Nazirinin başqa-başqa orqanlarına, daxili orqanların mühafizə qruplarına və yaxud da əskərlərin başına yavaş-yavaş dilimizi öyrətdik, yetişdirdikcə yetişdirlər yuxarı vəzifələrə və sonra da növbəti Ramil Usubovlar, Ramiz Mehdiyevlər, Bəylər Əyubovlar, çünki onlar da qocalıblar, gedəcəklər, amma onların yerinə onların planlarını həyata keçirmək üçün insanlar lazımdır. Və o insanlar bu millətin özündən olmalıdır, millətin xaricindən olmalıdır ki, o zülmü eləyə bilsinlər. Biz o zülmünə xilas olmaq istəyiriksə, dəyərli dostlarımız, möhkəm olaq, bir-birimizə dəyər verək, bir-birimizə dəstək verək və bu bəlalardan qutaraq, ərizələrimizi yazaq, pullarımızı istəyək, uşaq pulu istəmək üçün Sosial Təminat Nazirinə yazın göndərin, Sosial Təminat üçün yazın göndərin, qoyun o sizə ərizələrinizə cavab versinlər. Və sabahları o ərizələrə cavab verinlər, məsuliyyət daşıyacaqlar, dəyərli dostlar. Sabahları xalq hakimiyyətini quranda çağıracaq, onu deyəcək, gəl indi bura. Gəl indi məhkəmədə cavab ver, görün, mənim o ərizəmə sən niyə belə cavab vermişdin? Qoy onlar olsun, fakt əlimizdə olmasa heç nə ayrılmaz. Təşkilatlanmadı, bəy, təşkilatlanmadı. Əsas məsələ, məsələ burada təşkilatlanmadı. Biz təşkilatlanmalı bazarmalıyıq. Biz hakimiyyətin idarə olunduğunu sizə ispat elərik. İndi bu idarə eləyənlərin hakimiyyətə təqdim eləməli ki, idarə eləyə bilmirlər. Sizin əlimizdə, bizim əlimizdə sübutlar olmalıdır. Beynəlxalq aləmə göstərməyə ki, illərdir biz nə neftdən pul alırıq, nə qazdan pul alırıq, nə haqqımızı alırıq. Bu Sahil Babayanlar gəlib oturub vəzifədə başımıza oyun açır. Atası onlara sənət düzəldir. Örgənin də əziz xalqı. Sahil Babayanın atası kimdir? Bilən varmı? Bu nəyə görə belə vacib persona olubdur? Çünki onun atası birbaşa belə insanlara pasport verməklə məşğul. Olub. Budur bu ailənin hamısının dəyək nöqtələri. Buyurun. Əlbəttə, mən bu videonu bir də qoymaq istəyirəm, bağışlayın. Bir də dostlar, düşünün, görün, bu nə siqnalı verir və kimə siqnal verir? Buyurun. Ancaq mən onu deyə bilərəm ki, bu il elə bir uğurlu ildir ki, keçən il elə bir uğurlu il olub ki, bu həyatda, tarixdə bəlkə də möcüzəli bir il sayıla bilərdi. Biz tam öz torpaqlarımızın sahibi olduq. Mən nə deməyimi başa düşürürsünüz. Bir daha sizi təbrik edirəm. Sağ olun. Biz də sizi təbrik edirəm. Hansı siqnalı ötürür, dəyər dostlar? Bu, burada hansı siqnalı ötürür sizcə? Buna diqqət edin. Diqqətli izləyicilərimiz diqqət edin. Var olun, dostlar. Sağ olun. Bugün bizim sizə çatdıracağımız bu qədər. Əlbəttə, sizə təşəkkür edirəm. Və dostlar, dəyərli izləyicilərim, sizlərə təşəkkür edirəm. Sağ olun, var olun. Bəli, mən bilirəm, Tamila xanım, aeroportda işə düzəlməyin qiyməti neçədir, nə bilim mən, hansı vəzifəyə düzəlməyin
qiymətini isə. Bunlar hamısı mən bilirəm, amma bu bəlalardan qurtarmamız lazım. Bəli, nə qədər ki biz də ölkəmizə sahib durmamışıq. Biz o yerlərə hətta süpürgəçi işləməyə diyorsun 3000 manat. Yazır Tamil Axan, süpürgəçi işləmək 3000 manat. Nəzarətçi 8000 manat, başqa vəzifələr 15000-dən 85000 manat qədər vəzifəyə görə dəyişir. Bax buyurun, bu Azərbaycandır. Bilirik biz bunları, amma elə bunu bildiyimiz üçün bu bəlalardan qurtarmaq istəyirik. Xalqımızı bu bəlalardan qurtarmaq istəyirik. Dostlar, mənim necə deyərlər, nə vecimədir deyərdim mən. Deyə, mən gəlib oturmuşam Avropada, pulumu qazanıram, işim var, gücüm var, ailəmin işi gücü var, uşaqları normal oxuyurlar, təhsillərini alırlar. Sabah da universitetə gedəndə problem olmayacaq ki, deyəm ki, 5 manat, 3 manat yığmalıyam ki, uşaqlarımı universitetə yerləşdirim. Hansı universitetə işləsə, biliyinə görə gedib oxuyacaq. Məktəblərdən Allah'a şükür çox razıyıq. Məktəblər normal şəkildə uşaqlara təhsil verirlər, təlim verirlər. Biz evdə tərbiyəsi ilə məşğuluq. Sabah da gedib istədiyi universitetə qəbul olacaq o balına görə. Pul lazım deyil, bir şey lazım deyil. Amma biz istəyirik bunlar hamısı Azərbaycanda olsun və Azərbaycan vətəndaşları da bu cür yaşasınlar və biz də gələk ondan baxaq, keyf alaq. Nəysə, sağ olun, var olun dostlar, sabah görüşümüzə qədər hələlik.